Onlar belə bir imamın intizarındadırlar ki, nə zaman seçsinlər ondan görüşsünlər, həmişə imam bunların başına sığınana çəksin, nə desələr imam təsdiq eləsin, həmişə imam bunlar dediyin desin, belə bir intizar var. O da onu görməyəndə istər istəməz bir dənə, bir içdə bir nə düşəcək, bir qırğın düşəcək. Aha, biz istədiyimizi görmədik və belə insanlar hətta imamla üzbəüz yanacaq. Belə insanlar imamla üzbəüz yanacaq, ona vuruşacaq. Ona görə hədislərə baxsınız, axırı zamanla bağlı belə hadisələri müşahidə edə bilər, hədisləri görə bilərsiniz. Ərbəyin bir sözlə azadlıq, zühurun əvvəli, əssəlam azadələr şahı Hüseyn ibn Əli, əssəlam azadələr şahı Hüseyn ibn Əli. Əgər bir gecələr bir aləmdə qalxırıqsa, Allah mənə bağışla deyiriksə, şəraiti Allah yaratdı. Deməli, birinci addım o addı, nəyə ki sən addım, artıq bağışlamaq istəyir. Bu inanc insanları xeyrə apara bilər və sahəsindən asılı olmayaraq, istər idman, istər digər sahələrdə, əgər inanc varsa, həqiqi inanc varsa, düşünürəm, daha uğurlu olacaqsan. Belə yazmış kitabda ki, ikinci sözün, ikinci, onu göstərim, ata üzümə şillə vurdu.